Əziz izləyicilər, biz hal-hazırda Gəncə paytaxtı İsmailinin Qalacıq kəndində olan dağ şəlalətindəyik. Gördüyünüz kimi, hazırda ikinci mərtəbə görürük. Hazırda gördüyünüz birinci mərtəbədir və ondan bir az yuxarıda ikinci mərtəbə yerləşir, qeyd etdiyimiz kimi. İstirahət eləməyə çox gözəl yerdir. İsmailinin bir çox gəzməli yerlərdən biri də Məhz Qalacıq kəndinin dağ şəlaləsidir. Bura gəlib gedən hər kəs xoş əhval-ruhiyyədə qaldı. Gördüyünüz kimi təmiz suyu, mənalı, təbii dağ havası, hər şeyi əvəz edən, əsr yorğunçuluğu çıxardan bir havadır. Gördüyünüz kimi hər şey superdir, hər kəsi dəvət edirəm bu kəndi.